Lift xarab oldu. Elə bil ki 8-ci mərtəbədən mindi. Necə güppultu ilə qalxdı 16 yer, 13-də necə dayandı. Ay Allah, Allah qorudu da bizi də, Qurana and olsun. Bakı Ağır Cinayətlər Məhkəməsində Cinayət Məcəlləsinin 234.4.1-ci maddəsi ilə təqsirləndirilən Zeynəb Ən Nəimənin növbəti məhkəmə prosesi keçirilib. Hakim Cavid Hüseynovun sədirliyi ilə baş tutan məhkəmədə polis əməkdaşı şahid kimi ifadə verib. Hadisə vaxtı Nəsimi rayon polis idarəsinin 22-ci polis şöbəsində təhqiqatçı işləmiş, hazırda Yasamal rayon polis idarəsinin 29-cu polis şöbəsində təhqiqatçı vəzifəsində işləyən şəxs ifadə verərək bildirib ki, Zeynəb tapdıq qızı Ən Nəimən saxlanıldıqdan sonra onun həyat yoldaşının ərəb millətindən olduğu müəyyənləşib. Bütün prosessual hərəkətləri aparmışam, saxlanılan şəxsə hüquqları izah olunub. Evindən 77 ədəd metadon həbi götürülüb, ekspertizaya göndərilib. Məhkəmə prosesi noyabrın 29-na kimi təxirə salınıb. Onu da qeyd edək ki, Zeynəb Ən Nəimi tanınmış TikToker kimi də fəaliyyət göstərib.